Bu insanlara bu neye göre bu kadar zulüm edirlər? Balalarımızı, xəstələrimizi məhv eləyirlər. Bütün xəstəlikler günleri Bərdə rayonunda mərkəzi xəstəxanadan yayılır. Kanalımıza Bərdə rayon sakini Zahid Piriyev müraciət edərək deyir ki, Bərdə rayon xəstəxanasında bərbad vəziyyət hökm sürür. Şikayətçi bildirir ki, xəstəxanada infeksiya xəstələrini, COVID-19 və digər xəstəliklərlə yatan xəstələri bir yerə yığıblar və uşaq xəstəxanasını isə satmağa başladıqlarını bildirir. Onu da əlavə edir ki, bir çox xəstəliklərin Bərdə xəstəxanasından yayıldığını deyib. Şikayətçi üzünü ölkə başçı İlham Əliyevə tutaraq məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Salam dəyərli dostlar, mən Bərdə səhiyyəsi ilə əlaqədar yenə də çıxış edəcəm. Mən dəfələrlə çıxış etmişəm Bərdə səhiyyəsi haqqında. Bərdə səhiyyəsində olan vəhşiliklərlə əlaqədar. Demək, təxminən yarım saat öncə mən Bərdənin yenə səhiyyəsindəydim. Görəsən bu vəhşilik, bu vəhşiliyi dünyanın hansı bir ölkəsində görmək mümkündür? Afrikanın, o heyvanların, o vəhşi heyvanların boğuşduğu yerdə də belə bir mənzərə yoxdur. Təbib və onun rəhbəri Ramil Bayramlı Bərdə səhiyyəsini, mən başqa yeri deyə bilmərəm, sosial şəbəkələr göstərir ki, ölkənin bütün səhiyyəsini məhv edib Ramil Bayramlı. Bu günləri Bərdə səhiyyəsində olan rəzalət, biabırçılıq, həyasızlıq heç bir yerdə yoxdur. Faşizm qanunları orada hökm sürür. Demək, bugün Bərdə səhiyyəsi, fikir verin, uşaqlar, körpə uşaqları, böyükləri, koronavirusları, infeksiya xəstələrini, morgu, doğum evini, Üzür istəyirəm, abortu hamısını gətirib doldurlar bunların hamısını bir yerə. Girirsən səhiyyə, mərkəzi xəstəxananın içinə. Vəhşilikdir. Bir tərəfdə uşaq ağlayır, bir tərəfdə böyük. İnanın, bu günləri bütün xəstəlikləri yayan həmin xəstəxanalardır. Bütün, siz özünüz fikir verin. Nəyə görə Bərdənin uşaq xəstəxanasını, poliklinikasını, hamısını ləğv eləyib, böyük xəstə, hamısını yatırıb yığırlar bir yerə. Bayaq dediyim kimi, ölüm orqu da oradadır. Bunlar nə fikirləşir? Nə deməkdir bu? Bu insanlara bunlar nəyə görə bu qədər zülüm edirlər? Girirsən bu xəstəxananın ətindən maşinlərdən yer yoxdur. Nə qədər? O günləri saymışam, 120 dənə ağaç quruyub orada. Və hanım bunların yəsi, hava bunlara baxacaqlar. Həmin ağaçlar insanların sağlamlığı üçün əkilmişdi. Bəs yaxşı, bizi kim eşidəcək? Kim? Mən sual vermək istəyirəm. Bu dərəcədə hayasızlıq olar. Bəs kimə müraciət eləyək biz? Kimə? Heç kəs bizi eşitmir. Bəs o körpələr yazıq deyil. Gətirib körpə uşaqları yığırlar o millətin, o xəstələrin içinə. Bəs bir belə hayasızlıq olmaz. Bir belə vəhşilik olmaz. Uşaq xəstəxanasının da yerini, uşaq xəstəxanasını ləğv eləyəndən sonra uşaq xəstəxanasında yerin başlayıblar yavaş-yavaş satmağa. Hanım Bərdənin poliklinikası. Heydər Əliyevin Azərbaycanda hakimiyyət başında olduğu vaxtlar tikilib bu abirlər. Hamısı da Bərdənindən gözəl abirləridir. İndi bunlar civlərini doldurmaq üçün oyunlara giriblər. Gəlin Bərdənin poliklinikasına baxın. Adamın ürəyi ağrıyır o uşaq xəstəxanasına girəndə. Bunlar Azərbaycanın gələcək polatlarıdır, mübarizləridir, xudayarlarıdır, dövranlarıdır. Azərbaycanın gələcək milli qəhrəmanlarıdır bu uşaqlar. Niyə bunları məhv eləyirsiniz? Mən Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə müraciət eləyirəm. Cənab prezident, siz özünüz xalqdan tələb eləyirsiniz ki, gördüklərinizi, bildiklərinizi deyin. Mən deyirəm sizə. Balalarımızı, xəstələrimizi məhv eləyirlər. Belə olmaz. Müraciət eləmək lazımdır. Demək lazımdır. Deyirik. Bəs tədbir görən yoxdur axı. Bəs bu dərəcədə vəhşilik olar, cənab prezident. Mən axsaqqalam, az yaşım yoxdur. İkinci qrup əlilən. Bəs insanları bu dərəcədə Almaniyada o vaxtı 41-45-ci il müharibəsində bütün Almaniya nə qədər xəstələr var, hamısını qırdı, faşizmi. Həmin faşizm ideyaları bugünləri Bərdə səhiyyəsindədir. Hara baxır o faşizm ideyası ilə işləyən Ramil Bayramlı. Bəs bu dərəcədə olar? Olmaz ya bu dərəcədə olmaz. Bu vəhşilikdir.
Bu Azərbaycanın balalarına, Azərbaycanın xəstələrinə qarşı bəşilikdir. Bütün xəstəliklər bugünləri Bərdə rayonunda mərkəzi xəstəxanadan yayılır. Mən sizə açıq deməliyəm bunu. Biz insanları məcbur eləyirlər, biz hökumətdən, ölkənin prezidentindən narazı qalaq. Kimsə cibinin dolması xətrinə. Mən sizdən çox xahiş eləyirəm. Cənab prezident, mən sizdən çox xahiş eləyirəm. Bu Azərbaycan səhiyyəsindəki biabırçılığa baxın. Eyni zamanda akademik Zərifə xanım Əliyeva, bizim mənəvi anamızdır, Allah ona qəni rəhmət eləsin. Bu günləri orada da öz başınalıq həddindən artıq baş alıb gedir. Orada bir Aygün Məmmədbəyli var. İnsanlara zülm eləməkdən həzz alır o adam. Aygün Məmmədbəyli. Özü də Azərbaycan dilindən nifrət eləyir bu. Mən onun, keçən dəfə mən orada onu gördüm. Bu səhiyyə bu günləri, səhiyyə, mən yenə qayıdıram Bərdə məsələsinə. Səhiyyə bu günləri ölkədə insanlara ən çox zülüm eləyən, demək, qurumdur. Mən sizdən xahiş eləyirəm. Mən ölkənin birinci vitse prezidentindən xahiş eləyirəm. O humanist bir insandır. Bu insanlara yazınız gəlsin. Bu insanlara, bu qurumlara siz nəzarət eləyin. Belə olmaz. Mən öz borcumdan çıxıram. Bir vətəndaş kimi. Sizin mənə dediyiniz, sizin milyonlarla insanlara tövsiyə elədiyiniz, biz tapşırıqları yerinə yetiririk. Biz müraciət eləyirik. Bəli, Bərdə səhiyyəsi məhv olub gedir. Olmaz belə. Mən xahiş eləyirəm, tədbir görün.